Fövqəladə Hallar Nazirliyi Cəlilabad rayonunda yaşlıların su anbarında boğulması ilə bağlı məlumat yayıb. Bədbəxt hadisə rayonun Gülməmmədli kəndində baş verib. Cəlilabad rayonunun İnili kənd sakinləri olan 2015-ci il təvəllüdlü Həmzə Yaqubov və onun atası Nizami Yaqubov, həmçinin qardaşları 2004-cü il təvəllüdlü Həsən Rızvanoğlu Yaqubov və 2005-ci il təvəllüdlü Hüseyin Rızvanoğlu Yaqubov İncəçay su anbarına düşüblər. Onlardan yalnız Nizami Yaqubovun həyatını xilas etmək mümkün olub və o xəstəxanaya yerləşdirilib. Fövqəladə Hallar Nazirliyinin Cənub Dalğıc Axtarış Qrupu tərəfindən həyata keçirilən operativ tədbirlər nəticəsində bir az yaşlı və iki yeni yetmənin meydi tapılaraq aidiyyatı üzrə təhvil verilib. İlkin məlumata görə həmin şəxslər su anbarının yanında şəkil çəkdirərkən suya yıxılıblar. Faktla bağlı araşdırma aparılır.